Que salsın pis olacaq. Sən burada mənə biraz vur, bəcə oynamam. Yalan. Aç, 4 dəfə birinci olmuşam, bilmirəm. Sən ondan danış. Xoy sən birinci olmusansan. Sən mən isə. Mən sən kirə. Tam vurma. Блядь, сука. Hə, yaxşı görə. Mən sən burada bilirdim. Sən mən bördən buranmayan.
çıxar edin. Sulam sağ salmaq sağ. Ay, adam var o yanda. Portda bu. Kaçmağına bak, bir dənə bizi bağla. Burası mən də səhv elədim, gərək orada o qədər dayanmazdım.